الله أكبر الله أكبر. İmam Səccad əleyhissalamın Əminullah ziyarəti bir neçə dua kəlmələri ilə məşhurdu. O ziyarətnamədə İmam Səccad əleyhissalam Allahdan bir neçə hacət istəyir. O hacətlərdən, dualardan biri budur ki, İmam Allahdan istəyir, belə ərz eləyir ki, məşğulətən anid-dünya bihamdikə və sənaik. Deyir, ilahi, səndən istəyirəm, elə eləyəsən ki, mən dünyaya yox, səni şükr eləməyə, səni həmd eləməyə məşğul olum. Dünya məni məşğul eləməsin. Dünya mənə səni yad eləməkdən məni uzaqlaşdırmasın. Dünya işləri ilə o qədər məşğul olmayım ki, Allah və qiyaməti yadımdan çıxardım. İnsanların bir dəstəsi belədir ki, Allah ancaq məsciddə yadlarına düşür, namaz vaxtı yadlarına düşür. Müxtəlif işlər, məşğuliyyətlər onları Allahdan uzaqlaşdırır. Yalnız Allah evinə gedəndə, məsciddə, ibadətdə olanda Allahı xatırlayırlar. Amma İmam Səccad əleyhissalam Allahdan istəyir ki, elə elə ki, mən bilim bütün dünya məsciddir, bütün dünya sənin məhzərindir, hüzurundur. Və mən müxtəlif işlərlə məşğul ola-ola səni də yaddan çıxartmayım. İşlərdən uzaqlaşmayım, öz gündəlik vəzifələrimi yerinə yetirim, icra eləyim, boynuma düşən işlərlə məşğul olum. Amma əsas məsələ budur ki, bu işləri görə sən mənim yadımda olasan. Mənim işlərim məni səndən uzaqlaşdırmasın, səni mənə unutdurmasın. Bu o qədər mühüm məsələdir ki, İmam Səccad əleyhissalam Allahdan bunu istəyir. İmam Rıza əleyhissalam buyurur, İctəhidu fi ən yəkunə zəmanəkum ərbə saat. Buyurur, çalışın ki, gününüzü 4 hissəyə böləsiniz. Ömrünüzü, gününüzü 4 hissəyə böləsiniz. Saatun li münacatillah. Ömrünüzün, gününüzün bir hissəsini Allahla ibadətə sərf eləyin, münacata sərf eləyin. Günün müəyyən saatlarını ayırın Allahla ibadətə. Namaz qılmağa, dua oxumağa, hansısa əməlləri eləməyə, vacib işləri görməyə, vacib ibadətləri yerinə yetirməyə. Günün bir hissəsi aiddir ibadətə, səcdəyə, namaza, Quran oxumağa. Öz tutumunuz qədər. Çox insanların nöqsanı bundadır ki, öz tutumlarını düzgün müəyyən eləyə bilmirlər. Hərdən ibadətlə yüklənirlər. Bu çox mühüm məsələdir ki, insan bilə ki, mənim tutumum nə qədədir. Əlbəttə, vacib ibadətdən əlavə ibadətləri nəzərdə tuturam. O qədər ki, insanın ruhu, zərfiyyəti, tutumu yol verir, insan günün müəyyən hissəsini Allaha ibadətdə keçirsin. Bu günün bir hissəsidir. İkinci hissəsi İmam Rıza buyurur, Və saatun li imraril məaş. Günün bir hissəsini də maaş, ruzu əldə eləməyə ayırın. Günün bir hissəsində ruzu dalıca gedin. İşləyin, çalışın, qazanın, kəsb eləyin. Hədisdə var, insan evindən çıxıb ruzu dalıca gedərsə, ailəsinə halal ruzu gətirsin, yolda ölərsə əgər şəhiddir. O insan ki, tutaq ki, ticarətlə məşğuldur, hansısa bir işlə məşğuldur, evindən çıxıb ruzu dalıca gedərsə, ölsə şəhid hökmündədir.
İslamın halal ruziya verdiyi önəm, əhəmiyyət bu qədərdir. İbadət 10 qisimdirsə, İslam buyurur 9-u halaldan ruzi qazanmaqdır. Çünki insanın çörəyi, yeməyi pak olmazsa, halal olmazsa, onun ibadətinin özünə xeyri az olacaq və yaxud xeyri olmayacaq. İnsan daha çox diqqət eləməlidir ki, halal ruzi əldə eləsin və halal ruzi yolunda atdığı addımın hər biri insan üçün ibadət hökmündədir. Ondan əlavə buyurur və üçüncü hissə ömrünüzün, gününüzün bir hissəsi və saatun li muaşirətil ixvan. Qardaşlarla, möminlərlə görüşə, ünsiyyətə ayırın. Əlləzinə yuarrifunəkum uyubəkum. Hansı möminlərlə? O möminlər ki, eyiblərinizi sizə tanıttırır. Sən oturasan, onu tərifləyəsən, o otura səni tərifləyə, yox. O möminlərlə oturun ki, eybinizi sizə tanıttırır. Əlbəttə məqsəd budur ki, insan başqa insanın eybini axtarsın. Hədisdə var, mömin möminin güzgüsüdür. Bu hədisi belə təfsir ediblər ki, mömin möminin güzgüsüdür. Bu mənada deyir ki, mömin elə hey möminə eyblərini desin. Axı insan güzgüyə baxanda öz eybinin nöqsanını da görür. Biz səhər evdən çıxanda güzgüyə baxırıq ki, görək, səliqə səhmandadır üstümüz, başımız, saçımız, eyblərimizi bizə güzgü göstərir. Hədis buyurur, mömin möminin güzgüsüdür və bunu belə təfsir ediblər ki, mömin salih əməlli olar və başqa möminə eybini göstərər. Məsələn, deyək, azan vaxtı olar, mömin durar namaz qılar, o biri mömin ona baxar, öz nöqsanını başa düşər. Görər ki, bu namaz vaxtına diqqətlidir, mən diqqətlidirəm. O mömin doğru danışan olar, əmanətə xəyanət eləməz, bu ona baxar, öz səhvlərini başa düşər. Heç vacib deyil, bir-birinə desinlər. Bəzi halda insan salih əməllə başqalarının eybini ona tanıttırır. Çox zaman biz sözdən yox, əməldən ibrət alırıq. Biz salih insan görəndə, düz adam görəndə öz eyblərimizi tanıyırıq. Görürük ki, o belədir, amma mən başqa cürəm. Ona görə deyiblər ki, bir hissəsini günümüzün möminlərlə ünsiyyətə sərf eləyin. Çünki möminlər sizin iman qardaşınızdır. Möminlər bir ruhdular müxtəlif bədənlərdə. Eyni bir ruhdular müxtəlif bədənlərdə. Ona görə möminlər arasında cazibə olar, məhəbbət olar, səfa və səmimiyyət olar. Onlar bir-biri ilə ünsiyyətdən zövq alarlar, ləzzət alarlar. O qədər mühüm məsələdir ki, imamlarımız buyurub ki, siz möminlər bir yerdə cəm olub, oturub söhbət eləyəndə biz qiftə eləyərik. Deyərik, kəş biz də gələk o məclisdə oturaq. O elə bir məclisdir ki, imamlarımız qiftə eləyirlər. O məclisdə iştirak eləməyi arzu eləyirlər. Ona görə də günümüzün bir hissəsini mömin qardaşlarla görüşməyə və onlarla ünsiyyətə ayırın. Və axırıncı, dördüncü hissəsi buyurur və sa'atun təxlunə fihə liləzzatikum fi qeyri muharram. Ömrünüzün bir hissəsində, günümüzün bir hissəsində halal ləzzətlərə sərf eləyin. Halal əyləncələrə sərf eləyin. Və ondan sonra buyurur ki, bu dördüncüsü digər üç hissəyə köməkçidir. İnsan halal ləzzətlərini təmin eləməsə, insanın dincəlmək haqqı var, müxtəlif insanın içində meyillər, istəklər var. Bəzi insanlar, mən bunu çox görmüşəm təcrübədə, xüsusən cavan adamlar dinə təzə gələndə görürsən, lazım olduğundan artıq ibadi məsələlərə diqqət eləyirlər və başqa məsələləri buraxırlar. Nəticədə mənfi təsir qoyur insanın ruhuna. İnsanın ruhunda ibadətə istək varsa, əyləncəyə də meyil var. İnsan gərək bu tarazlığı qoruya bilsin. Halal əyləncə, halal dincəlmə, bunu hədis buyurur. Günün bir hissəsini insan gərək buna sərf eləsin ki, o hiss əgər təmin olunmasa, insanın ibadətinə mane olacaq. İnsanın Allaha yaxınlaşmasına mane olacaq. Ona görə də hər şeyi mömin həddində eləyər. Öz müəyyən həddində o şeyləri yerinə yetirər. İnsanların dünya ləzzətlərindən istifadə eləməyi Allah üçün olarsa əgər, Allah onu da bəyənir. Mömin dincəlir, əylənir,
halal əyləncə ilə. Allah onu bəyənir və ona ibadət savabı yazır. Hədisdə buyurur ki, Səlasun munciyatun lil mu'min. Buyurur, üç şey möminə nicat verir. Möminə nicat verən üç şey var. Birincisi nədir? Kaffu lisanihi anin nas və ixtiyabihim. Buyurur, birincisi budur ki, mömin dili ilə insanlara əziyyət eləməyə və onların qeybətini eləməyə. Dili ilə cəmaata əziyyət eləməyə. Hədisdə var, cəhənnəm əhli dillərinə görə əzaba düşər olublar. Gedib cəhənnəmin içinə girsin, araşdırsın, baxsın, görərsən o insanlar ki, cəhənnəmdədirlər, əksəriyyəti dillərinin bəlasından ora düşüblər. Dillərinə nəzarət eləyə bilməyiblər, ora düşüblər. Lazım olmayan sözləri danışıblar. Dil balaca bir şeydir, amma səbəb olur ki, insanın ruhu əbədi əzaba, əziyyətə düşər olsun. Ona görə də buyurur, cəhənnəm əhlinin çoxu dillərinə görə əzabdadılar və əhli qəbristanın çoxu dillərinə görə nura qərq olublar. Ondan sonra buyurur, bunları deyəndən sonra buyurur, fəhfəsu əlsinətəkum, dilüzü qoruyun və o onu Allahın zikrinə məşğul eləyin. Yəni, Allahın zikri məqsəd Sübhanallah deməkdir. Məqsəd budur ki, yəni günah söz danışmıyor. Dil-üz vasitəsilə haram söz danışmıyor. Bu birincisi, möminə nicat verən ikinci şey budur ki, dünya və ahirətinə xeyri olan işlərlə məşğul olsun. Yəni, bunun mənası budur ki, mömin bir iş görürsə, ya gərək onun dünyasına xeyir olsun, ya ahirətinə. Mənasız və günah bir iş görməsin. İbadət halındadır, ruzu qazanmaq halındadır, hər hansı bir haldadırsa, bax gör, bu iş sənin ya dünyava, ya ahirətvə xeyir olsun. İki haldan başqa olmasın. Dünya və ahirət və xeyirli iş olsun və üçüncü möminə nicat verən cəhət budur ki, və tulul buka əla xətiyyətihi, elədiyi səhvlərə günün bir hissəsini yatmamışdan əvvəl və yaxud sübh namazından əvvəl və yaxud da elə istənilən bir vaxtda yaxşı olar ki, günün axırında özünü təftiş eləsin. Bu çox mühüm məsələdir. İnsan özü-özünü təftiş eləsin, öz səhvlərini tapsın, o səhvlərinə görə buyurur, göz yaşı tökə bilirsə, yəni peşman olsun mənası bu. İnsan göz yaşı tökər, yaxud da peşman olarsa elədiyi əməllərə, o əməllər, pis işlər ondan uzaqlaşar və insanın islah olunmasına səbəb olar. Ona görə də möminlər günün bir hissəsini haqq hesab, özü ilə haqq hesab eləməyə sərf eləməlidir. Özü ilə məşğul olmasa insan, öz eyblərini tapmasa insan heç zaman düzəlməz. Biz diqqət eləməsə özümüzə, hamımız elə bilərik, biz yaxşı adamıq. Və hədisdə var, şeytan deyir ki, əgər bir insan özündən razı oldusa, da onu mən həlak eləmişəm, onun nicat yolu bağlanır. İnsan o gün ki, dedi, mən yaxşı adamam, özündən razı oldusa, eybini görmədisə, o zaman da şeytan deyir ki, o mənimdir, o mənə məxsusdur. Onu mən yoldan tam çıxartmışam. Amma ağıllı adamlar öz eyblərini axtarar, tapar və eyblərinə görə peşman olarlar, Allahdan bağışlanmaq istəyərlər və bu səbəb olar ki, onlar islah olsunlar, onlar Allahın yolunda addım atsınlar. Bu duada İmam Səccad əleyhissalam Allahdan istəyir ki, mən səndən istəyirəm ki, mən məşğul olum ancaq sənin zikrivə, yəni dünya işləri ilə məşğul olan zamanda da sən mənim yadımdan çıxmayasan. Həmişə Allah mənim xatirimdə olsun, Allah bizi onu zikr eləyən, yad eləyən bəndələrindən qərar versin inşallah.